Herkese salam, Dragon Tales Septem kanalında. Miles Morales demek istedim Marvel'ı. Marvel 2 diye izledim sonra. Spider-Man 2 seriyasına devam edelim. Böyle kaldığımız yerde ben Septem ve... Aha! Neyse, şehirdeki şeylerin adı simbiyottu varlıkların. Alem vururlar birbirine, okey. Bu neydi böyle? Ooo, yaxşı şeyler verir ama eləməyəcək bundan. Təbii ki, məşğul olmayacaq. Aha! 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 Neyse, kız simbiyotlar hakkında məlumat paylaşır sadəcə. Biz isə şəhərdə biraz dolanırıq ki... Ümumiyyətlə, bu nədir Howard? Mənim quşlarım darıxır, bəlkə onlar üçün bir əyləncə təşkil eləsən. Qırıl burdan. Göyərçinlərlə bir də əyləncə şey eləyəcəm burada. Tak, güc. Tak, bacarıqlar. Onda belə çıxır ki, bacarıqlar davam elətdirməyə mənası var. Mənası var indən sonra, hə. Bunların yüce mənası var. Bacarıqlar. Antivenom bacarıqlardı hamısı. Qəşək. Onsuz da köhnə güclər elə də xoşuma gəlmədi. Təzələr daha zordur. Nəysə, oyun bizə deyir ki, Septem, qırıl, get, iş gör. Nəsə əlavə missiya keç, yan missiya keç, sonra gələrsən. Çünki göstərmir bizə hədəf et. Millə biz nəyə gözləyirdik, yadımdan çıxdı. Bəlkə nəyəsə gözləməliyik. Bəlkə də nəyəsə gözləməliyik. Bəlkə keçən bölümlərin birində demişdi. Deməli, uşaqlar, neçə saatdə dalbadal video çəkirəm, amma nə mənada dalbadal? Fasilələrdən, məsəlisən, oynadım biraz fasilələrdən, bir saat, saat, yarım saat sonra tezdən falan. Çünki xeyli boş vaxt tapdım və ikinci dəfə belə boş vaxt, nə vaxt tapacam bilmirəm. Ona görə dedim, bir yoluq dalbadal çəkim. Ümid edirəm ona görə. Siz öz böyük like-larınızla və maraqlı rəylərinizlə videoma və kanalıma dəstək olacaqsınız. O, bu dəfə ikisi. Burada niyə ikisi? Craven'ın ovunu saxlayacam, əgər məlumatları toplaya bilsəm. Məsələ odur ki, Craven yoxdur, ovu da yoxdur day. Bəlkə özü yoxdur, amma ovu qalıb, bilmirəm. Adamları nəm, bəlkə ovlayır da kimisə nəyisə öz aləmində. Şəhərdə nə ovlayacaqlar? Krisə maksimum. Aha, aha, aha. Xoşuma gəlir bu binanın içindən keçəndə, amma bir dənə binanın içindən keçəndə, başqa içərdən. Başqa vaxtlar çünki... Aha, buna bax. Aha. Aha, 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 aha. Slipstream nədir? Ala Slipstream. Bu axının adını Slipstream qoyub bu. Bu bir yuxarı zada qalxanda biraz çətin olur bunu idarə eləmək. Belə düz xət üzrə gedəndə asandır. 90% davay, 10%. Davay, davay, davay. Davay, quş farsajı qoşdu deyir. Davay, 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 qalıb. Bir dən döndərmə, xayiş eləm. Vso. Əla. Möhtəşəm. Aha, indi kim axtarırdı bu? Bu kimdir? Direktor Hedgefond. 2 il bundan əvvəl ölüb. Nə? Şeylərə inansan, kil bundan əvvəl ölüb, məlumatlara saxın. Ola bilər səhvdir. Dronlar hələ çoxdur. Olmaz ki, onlar belə uçsunlar prost. Okey. Okey. 4 dənə jeton aldıq. Pistol, pistol, buna da şükür. Buna da şükür. Nəysə, hələ vaxtımız var, hələ də yenə də gəlmir, sujet xəttin... Ah, gəldi. Dr. Connors? Alo, o laboratoriyadadır o.
Miles'a zengellen ve git diyor. Miles, laboratoriyada görüşerek konarsın. Gari orada da ve vaziyet pisti. Merkezli parkta Connors'un laboratoriyasına keçid var. Hayır, adamlar zaten vecime deyip, burası sizce koyup gedirim. Hayır, kömeyliyerdim. Ama tələsirəm başka yere. Bəli, bəli, tələsirəm başka yere. Sen tələsirəm, ne güldüm ki, İbn-İbn-İbn-İbn. Bildiğim de neyini şey deyirsən, bildiğim. Bircə Connors'a da değməsin. Hop. Əlavə tapşırıq. Gözlə, əlavə tapşırıq nədir? Davay. Deyir əlavə tapşırıqlar var. Bu nədir belə? Norman, что вы задумали? Norman, nə düşünürsünüz? Oha. Xahiş edirəm. Oğlumu mənə qaytar. Biz sənin oğlunuq elə. Bax bizə. Biz sağlamıq. Güclüyük. Sən bunu ki istəyirdin. Yoxsa yox. Gözlə qarə, biz kömək eləyə bilərik. Atasını öldürdü. Qalanı hardadır? Mən. Onun içində meteoritin parçalarıdır. Bu gəldiyi meteoritin. Deyəsən elə bunun sayəsində yaradır, hə? Xahiş edirəm, eləmə. Valla heç nə eləmədir ki, elə birləşdirdi. Buna ağayır ki, vabşi. Nə ayırmaq istəyir daşla? Deyəsən indi biləcəyik. Bir şey başa düş. Qari yoxdur. Simbiyotla onu bir yerdə öldülər artıq. Mən onu xilas eləməyin üsulunu tapacağım. Gecdir. Amma simbiyotu saxlaya bilərsin. Necə? Öldürərək. Xahiş edirəm. Oğlumu xilas elə. Neyse, kişi oğlunu da itirdi. Arvadını itirmişdi, oğlunu da itirdi. Burası mənə maraqlı daşlarla nə ayırmaq istəyir? O şəhər nə gündədir? Lapart deyib, bütün şəhəri bastı. Yoxsa yuxudur bu da? Şəhər nə gündədir? Yuxu zad deyilmiş. Şəhər həqiqətən bu gündəymiş. Oha. Oha, burada hər şey əlaqədar. Fikir verin, hər yerdə var simbiyotlar. Aman tanrım. Örümçək adam, bilirəm bilirsən nə baş verir. Bu New York'taki adamları bu varlıqlar hücum edir. Həll eləyirəm, özünüzü qoruyun.
Теперь он сможет исцелить мир. А, метеорит buna göre lazım olmuş. Ama biz bunu istemirdi yaxı. Allah bu neydi? Bu şehirde normalde yaşamak olmaz ki. Mən New York'da yaşasaydım ve böyle şeyler baş verseydi her bir her ilde yani az kalsın her il. Mən köçerdim oradan. Neyse azından bu böyle şeylerimiz var daha tez öldürebiliriz. Aha. Hatta yani zərbə eləməyi unuttum. Hansı düymə ilə zərbəni vururam. Hop, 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 hop. Oy, nətər oldu. Nətər elədin onu, amıq. Aha. Davay. Bu da belə. Не бойтесь, их больше нет. Narahat olmayın, onlar yoxdular artıq. Sağ ol, örümçək adam. Люди в опасности. Aha. Я иду. İnsanlar təhlükədə, mən gedirəm. Hə, nə pox yəsən. Bax, şəhər göt günündədir. Dənə bax. Şəhər görünə gündədir sən canım. Burada adam sağ qalar sən canım. Bir dənə yaxşı şeyi var, cəhəti var ki, indi artıq hər yerdə for işlədə bilirəm, amma görürsüz, çünki tutmağa hər yerdə nəsə var. Belə dəlixanadır. Pasajir avtobusa. Avtobus! Avtobus! Avtobusda adamlar var. Bizi də incitməyin mən. Aha, dayan, mən dayan, mən niyə elə oldu? Qırmızılar nəsə pis incidir ha, öz aramızda ha, yoxsa? Qəşək, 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 arada yadımdan çıxır ki bizim qəşək, qəşək qadjetlərimiz var, qəşək. Arada 40 magnetofon kimi baş verilmiş bir şeylər deyilmi ya? Bir de naushnikta bazen özümü eşitmirəm. Bu yer elə biləm sözler səhv deyirəm, onu tekrar edirəm, yenə də səhv deyirəm. Aha. Здесь не безопасно. Bura təhlükəli. Gedin hamıya deyin ki təhlükəli. Bəlkə də o qədər pis deyilsən, sağ olsan. Xiyarsan əsən. Есть разговор. Miles, danışıq söhbət var. Ha, ciddi. Hər yerdə yuvalar yaranır. Koordinatları göndərirəm. Ama ihtiyatlı ol. Bu başka bir şeydi. Gari, gələcəm sən yana dostum. Tapacağım səni. Haradasa. Mən sual verim. Marvel'dan eyni dünyadadırsa da, düzdür, Avengers'larla eyni dünyadadırlarsa. Haradadır Avengers'lar? Yani haradadır o Doctor Strange, haradadır o Iron Man, arada da o birisi fırtılı, qamıq, nə bilim, indi kimlər varsa da indi yadımdan çıxıb. Kapitan Amerika, nə bilim, Kapitan Flo, nə bilim. Oh, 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 oh! Ya, harada da qamıqlar? Niyə biri kömək eləmir dünya xilas eləməyə? Ya, New York'dan başlayır, sonra bütün dünyaya yayılacaq da, düzdür bu pox. Zəhər var. Nədir o? Uy, bilə, bu nə paltarda var? Bu kostüm nədir bəs? Məncə vaxtı gəldi öz tərzimi tapmağa. Variant nömrə 1. Zor görünür. Məncə zor görünür, öz aramızdır. Nə baş verdi? Qari meteoriti götürdü mən. Ona mani ola bilməzdim. Bilmədim. Konus dedi ki, onu xilas eləmək olmur. Qaldı. Mən qarını itirə bilmərəm. Yenə bacarmaram. May gördüm sənin beynində.
Ты не виноват, Пит. Пишкеде экрандан оласан. Она хотела тебя спасти. Сан Гюнахан değildi. Сан хлас элемек istiyordu. Хамны хлас элемек istiyordu. Она не думала о себе. О özü haqqında düşünmürdü. Даже когда не могла дышать. Nəfəs ala bilməyəndi belə. Мэй. Мэй. Мой отец. Мама там. Будь они здесь. Burada olsaydılar. Они бы сказали, перестаньте думать о нас. Deyərlər ki, bizim haqqında düşünməyi kəsin. İnsanlara kömək edin. Döyüşün. Mübarizə aparın yəni. Qayrı hələ də oradadır. Və biz onu azad eləmək üçün hər şey eləyəcək. Yo, inkişaf eləmişsən, az aramızdır, Miles. İzləqəy planı. Planın nə damıq? Разделимся. Бөлшек. Так будет быстрее. Это да, тез олар. Ты найди метеорит. Сам метеорит это так. А я зачищу гнездо. Мен са юван тэмзидим. Бирден олар мене вермесин юваны. Разлаштык örümçək adam. Бирден мене верме идарен, не олар. Мен Питерлен дөйшмек истерим. Юва зат тэмзэмэ ахотым йоқты. Хейли алага йоқты. Эхтиятта ол итип элеме. Ay bile. Dəyişə bilmərəm. Para начинать. Nə ola dəyişim də, nə ola dəyişim, səncə dəyişim. Pavratik dəyişim. Yox, mən tapmayım, mən məhv eləməliyim, içinə pox. Yaxşı, nəyimiz var burada? Heç nə, getdik. Nəysə, yuva təmizləyəcəyik öz. Fuflo güzlərimizdən. Nəysə, bunu yoxlamalıyam. Və mən bunu nətər çıxım bax. Mən bu darvaza nədir? Bu binaya mən nətər çıxım bax. Bu nədir lan? Bu nə belədir? Начнём обратный отсчёт. Başlayaq geri sayımı. Aha, qəşəng. Дай испугался, а? Qorxdun, amıq. Видно, я нащупал что-то важное, раз ты так защищаешься. Yəni, məsələn, vacib bir şey deyəsən tapdım, ona görə belə qorunursam. Qırıl burdan, amıq. Gəldi, bir dənə zərbə qoydu. Miles. Nə? Hey. Hatta oradan çıxdı səs. Я бра, Майлз. Ардан гелир сез. Нельзя пустить их к сердцу. Кальбина брахмак olmaz onları. Yoxsa qəlbə dedi. Öz qəlbini nəzərdə tuturdu. Aha, zərbə dəydi. Amıxa bax. Oha. Davay. Qəşək. Oy da, jöd nə qədər müdürlər. Вычистил гнездо, Пит. Но я слышу голоса. И я тоже. Ищи метеорит дальше. И не слушай, Гарри. Это не его. Нава, нава, цундраба. Оп. Позвони, когда закончишь. Будь на чеку, Пит. Неца дега, бир дега галоп. Йо, рахата. Сей, да? Сынчу. О, нага сей дайда, имбрам. Aha, baba, cındırıq da elədim. Baba, cındırıq da elədim. Yaşıl. Amıq. Fürsətdən istifadə edirik. Nə dedi? Dedi bizlə. Qoşul bizə nə demək istəyirdi? Ən pis bu yaşıldır. 10 saniyə. Qəşək. Hə, 10 saniyə daha heç nə eləyəsi deyirlər. Ondan böyle görə biraz kənara çəkilim. Bacardıq. Miles.
Sen bize lazımsan. O yerindedir. Xahiş edirəm. O mənlə danışır. Al. Ay bilə. İçinə pox. Bu nədir ala? Mən ardayım. Sən evdəsən. Sən nəhayət öz yerinə başım özünə aid olduğun yerdəsən. Sən təhlükəsiz yerdəsən. Və sənə dayarı olan hamı. Uy da bu nədir ala? Necət niyə çıxasan? Biz burdayıq. Qal. Belə sən Peter. Belə danışardım. Biz. Qızı boğazım ağrıyır belə çox danışmaq. Qari, bura sənin yerin deyil. Mənim də yerim deyil. Həm icazə ver səni sağaldaq. Gətir Peter'i. Belə olmaz Qari. Sən ki bilirsən biz Peter'dan səni xilas edəcəyik. Yox, biz səni xilas edirik. Biz sizi xilas edirik. Bu nədir? Ha, bunun istədiyi qız. Xeyli. Nə göstərsən mənə? Xahiş edirəm, gəl qoşul bizə. Hoppa, meteoritin yerində bilirik. Deməli meteorit bunlarının güclərinin mənbəyidir, yəqin bu vətənindən götürüb gətirib özündən. Zehis kimi gətirib. Çıxdım. Xeylini xilas eləməliyəm. Pit, meteoriti gördüm. Qalim stansiya metrosundadır. Metro stansiyasındadır orada. Peter verin mənə qəşək. Qəşək, qəşək. Qətiyyən rasist deyiləm, prosto Peter'in oynamağı daha çox xoş görürəm. Çünki ağdır demək istəmirdim, çünki ağdır. Sözün əsl mənasında ağdır, ona görə xoşluq gəlir ondan oynamaq. Çünki anti-venomdur. Yəni ağ o mənada. Sən başa düşmürsən. Miles da anti-venom olsaydı ondan oynayardım. 10 dəqiqə ver. Sən tək bacarmayasan. Yaxşı gəl. Bitirən kimi gəl. Bağışda Miles, vaxt bitirə bilmərəm. Вот и вход в метро. Майлз наверняка прав. Метеорит там. Да, я ему не буду надо лачером. А. Всем оставаться в машинах. Я смогу защитить вас. Йо, ты сгинешь. Кащай. Веном, Гарри, хардасыз. Хэм, бизи таптым. Ха, достым, мен бурдаям. Кёмейлэ. Держись, я иду. Venom onu loxlayır, o da inanır. Venom haqqı loxlayır. Zərbisiz o qədər maraqlı döyüş gedir ki, zərbələri buraxıram. Nasıl unuduram baxmağa da, yəni zərbələrə. Ki, hardan gəlir, nə gəlir. Oh, bu nə idi, belə mıx kimi bir şey çıxartdı. Aha, vav, yemə məni! Kamera baga çıxdı. Hop. Malcə. Buna da ola dilinə bax bunun. Dilqəm sən əsən. Vay belə. Siz iki nəfərsiz, indi yox. Vaxt yoxdur buna. Bəlkə, yox. Ölümcə adam, göz, davam elə. Я иду. Давай, birini öldürək də, azından birini öldürək də, nə olar ki?
Просто узон. Gitti. O birisi bas. Все, метро туннели, gitti. Miles da gelmedi. Hey. Hey. Hayley'e sattın. Пока нет. Hala yok. Ama bir neçe dakika lazım gözlerlek. Hayley, yok. Aa, idare yeni mende. Geçey, al sana renkler. Что ты здесь делаешь? Ne yersen az burada. Neyse söğüş söğüdü arada ama başa düşmedim. Ne gelsin burada? Dalaşmalı değilsen. Xilas eləmək istəyirdim səni. Sən möhtəşəmsən. Sən mənə çox ləzzət edirsən. Və mən də səni elə bil ki, hə? Bəlkə dəvət edeyim səni. Görüşə. Hə, başa çıxdım sənin işarələrini, hə? Yeni kostyum zordu, sana yaraşır. Yani ha? Ben de dünyaca meşhur sənətkaram. Benim bütün günlerim yazılıdır. Yazılıb falan, grafiklerim var, bakarıq. Значит, погуляем. Onda görüşərik. Потом, как всё. Bütün her şey bitəndən sonra. Kuza bağı ya. Nətər qırdı uşağı. Nətər qırdı uşağı. Nətər yol, nətər nazlı da bu. Pit, mən yoldayam. Davay, Pit. Gari! Gari! Привет, оставьте сообщение. Привет. Салам, мессаж қойын. Салам, мен Коннорсла danıştım. O der ki, nəticə məlumdur, amma bu deyil. Bu elə deyil. Daha doğrusu, sonu məlumdur. Mən sənə tüpürdüm, sənin arzuna, bizim arzumuza. Dünyanı xilas eləmək, təmizləmək, nə deyim, müalicə eləmək. Oy, bla. Oy, bla. Bu ne dala? Meteorite tap, Peter. Sen buradasan. Ha. Sen hazırsan nihayet. Gari. Ben bacarmıram, bacarmaram. Ne? Aha, qəşək. Mən kömək eləmək istəyirəm, Gari. Hörümçək adam, sən haradasan? Ailəmi qatdım birinə. Ailəmi qatdım birbirinə, nə qayıram bilmirəm. Camatı minirəm düzdür. Oh, oh, oh! Buradan mümkün deyil axı hamısını udmaq. Mümkün deyil burada sağ qalmaq burada. Mən o meteorit lazımdır. Mən öcə yaxınam. Aha. Ay kişi. Mən belə rahat oturum. Ay kişi. Tırıq qədərdilər. Başa düşürsən. Ayda nəysə bastım prosta. Prosta hər şey bastım. Qaç yetişdətməyə fürsət yoxdur, başa düşürsünüz? Qırmızı, ha qırmızı, qırmızı. Bak, birini dalaşırsan birinlə. O vaxta qədər o birisi vurur sənə. Ancaq belə əlac budur bax, belə şeylər eləyəsən. O da ki, hər dəqiqə açıq olmur da. Bax, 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 bax.
Düymələri unudursan hep prosta şeyden. O qədəm dilər ki. Aha, yo bu dəfə yaxşı. Ya bu dəfə yaxşı. Bu dəfə yaxşı qurtardıq, gözləyin. Bu dəfə yaxşı oynadıq. Prosta soxdum içimə danışmadım, yaxşı oynadıq. Hop. Qəşəng. Aha. Olmaz. Ayda. Qaçırtdım onları. Qaçırtdım onları. Aha. Niyə ordakılara elədin? Aha, olmaz. Bax belə olmaz. Bak cındıra bak, dil atana bak, dilgeme bak, dilgeme bak. Hop, hop, hop. Az danış. Şu, yo yaxşı qurtardım. Peter. Gari, Gari, kanalizasiya oxşuyur buralar, Gari. Kömək elə bizə, Peter. Sən bizə lazımsan. Sən loxsan, gəl amıq, gəl tələnin içinə. Bizə meteorit lazımdır. Oyda. Bu nədə la? Miles. Burada daş yoxdur. Yox. Gözdə gəlləmcə. Sağ ol ki, gəldin. Biz bir şey göstərmək istəyirik. Gari, sən nə? Biz sağaldıq. Biz azadıq. Biz başqalarını azad edə bilərik. Amma sən bizə lazımsan, Pit. Dünyanı təmizləyək. Azad olsun, müalicə eləyək bir yerdə. Hey bro. Hey bro. Atvia. Bırak ay onu. Qəşəng. Getməliyik. Oo, aləm dəydi bir-birinə. Mən dedim, всё da, gedirik son dalaşıbda, sonluqdur, dalaşırıq. Yaxşısan? MJ ilə əlaqəs qurmalıyıq. Mən bilirəm, meteorit hardadır. Oo, gedək meteoriti tapaq, heç nə. Harlem. Yenə. MJ. May-in evində görüşməliyik. Dostlar, nə baş verir? Я знаю, где он. И придётся его забрать. Давайте обсудим. Поняла. Ага. Neyse deyir. O meteorit vasitəsilə şəhəri dağıdır, dəyişir. Meteoriti tapmalıyıq. Burada döyüşə aid heç nə yoxdur, mən belə başa düşdüm, hə? Bu nədir burada? Bu da zor söhbətdir. Bu nədir? Okey, bunu başa düşdüm. Bu nədir? Yox, ondansa bu da yaxşıdır. Burası bizdə o yoxdur. Bu yaxşıdır, amma buna da 2 dənə xal lazımdır. Ona görə saxlayaq hələ ki. Burada nə saça bilirik? Yox. Burada nə seyləyə bilirik? Yox. Burada nasıl eləməyə işinə yoxdur. Getdik. Dəyən, sürətdə keçid var. Mən gedəcəyim yerdə. Gedəcəyim yerə. Təbii ki, açmamışam. Astoria'da da. Niye bak dünyanın o bir yarısını hemen açmamışam sürətli keçidi?
Ne deyil? İzləyicilər, tövsiyə edirəm ki, evdə qalasız, qapıları bağlayın, pəncərələri bağlayın, heç kimə güvənməyin. Şəhər böyük agresiv tentakıllar tərəfindən tutulub. Bak, niyə uçmadı orada göyə? Мои верные слушатели наводнили форумы, отчаянно пытаясь полными усилиями найти хоть какие-то уязвимости этих тварей. Мы будем защищаться. Из горназик, сада, хавесландермея чалышыр. İnsan hörümçəklər, hörümçəklər bizi kömək eləməyəcək, qardaş, deyir. Sözün zanodur. Aha. Ok, ok, Jona, ok. Aha, bak, amıq sən. Har arxaya çönüb atırsan. Özə deyəm ki, kontrolleri arxaya çevirdim də, şey, stick 2 arxaya çönsün. Yox. Öz havasına prosto çöndü arxaya. Belə, biz şeye gedirik, deyilə bil bizim evimizə, main evinə. Peter'ın indi yaşadığı, Mary Jane ilə yaşamaq istədiyi yer. Hop. Hop. Bu nə işıqdır belə, ha? Ay, o işıq ancaq mən görürəm. Elə bildim evin içindən nəsə işıq çıxır. Bildim, deyəcəydim ki, bunlar yenə nə qarib, nə pox yiyib. Aha. Ooo, bu final epizoddan əvvəl deyir sizin bütün resurslarınızı yaxşılaşdırma və s. və s. və s. üçün son imkandır. Biz nə arə bilərik ki, indi? Burada nəsini eləyəmərik? Buradan da mən deyərdim ki, can doldurmaq. Nədir? 20 can, ah. Canı məncə artırmaq lazımdır, amma da jeton istəyir. Nəsə, yan bölümlər zat keçməliyik. Nəsə, getdi, yan bölümsüz gedirik, oynuruq, davay. Davay, davay, davay. Bir dənə son, bir final bölüm, yəqin böyük bölüm olar. Ha, daş oradadır. Да, водопровод. По нему и разносится слизь. Присоединяющая людей к коллективному разуму. Aha, deyir orada su şəbəkəsidir. Oradan hamıya keçir şey bu, nədir bu zibilin adı? Bütün bu fırtılıq, qara fırtılıq oradan yayılır. Simbiyotlar Manhattan'dan gəlsələr, будет планета Свет. Ага, фыртылык планета олачак. Метеориты есть источник этой силы, да? Метеорит бу гюзун мэнбэй, да? О, фыртылыгы ярадыр, симбиотлары ярадыр. Ама Гарри ону дзэлдэннэн сора. А, повреждение ему нанёс ускоритель частиц. Отщепил кусок на малой мощности. Точно. Что если подать мощности? Выкрутить на максимум. Ага. И коллективный разум распадётся. Ага. Теоретически. Но водохранилище, небось, кишит симбиотами. Ага. И, конечно, Гарри не выпустит этот камень ага. из виду. Если он не увидит друг... Söhbət nədir? Meteorit fırtılığı yaradan şeydir və simbiotlar da o yaradır. Gari bu dəqiq onun bərpəli və ondan Paul Nuhod zavod qoşub da. O vaxt o meteoriti yarı ikiyə bölmüşdülər. Çox zəif bir gücdə xüsusi bir aparatla, o yadınızadır, hissəcikləri sürətləndirən bir aparat vardı. Belə içində çəkdi. Girdik, düzəltdik falan qari ilə bir yerdə, antidot düzəldəndə. Bax, onun vasitəsi ilə dibinə qədər xoddasaq onu, vabşi daşı partlada bilərik. Onda da kollektiv dərrakəmi deyək, nə deyim ona? Kollektiv düşüncə məhv olacaq. Burası simbiotlar iki tökdür orada. O məni istəyir, vabşi, tutmaq. Hədəf mənə. Gari vsə üçü gari. Qarə hələ də qarədir, o elə bilir ki, dünyanı təmizləyir, amma onu tək istəmirdi eləmək, ən yaxın dostunu eləmək istəyirdi. Mən onu meteoritdən uzağa apara bilərəm, mən isə simbiyotları götürəcəm üzərimə, mən isə daşı götürəcəm. Prosto elə belə.
İndi bu 3 tane amıxın arasında mənə Mary Jane amıxı versələr oynamağa, həqiqətən çox pis olaram. Edim yesçuras. Teoretiki. Pit. Pit. Connor сказал, что Connor dedi ki, Gar üçün hər şey məlumdur da yəni. Xilas eləmək olmayacaqsa, yo, narahat olma. Вы успеете уничтожить метеорит. Siz meteoriti məhv eləyəsiz. İsəlim mir. Dünyanı müalicə eləyək, həqiqətən də. Sən lişnisən. Naruto, Sasuke, bir də Sakura üçlüyündə, onda Sakura'nı hələ bozduqdursa bu da bu da ondandır. Hayda, mənə bunu verdilər. Так значит, метеорит где-то. Метеорит orada da, harada? Gary və dostları da orada. Al. Добавим звуковых эффектов. Biraz səs effektləri əlavə elədim. Ayda, qızla oynayacağam 100%. Onlar sadəcə gözləyirlər. Nəyi gözləyirlər? Слушайте. Нəyi gözləyirlər? Hə, gözləyin. Avtobus gözləyirlər Sumqayıta, hə. Çox sağ olun hər şeyə görə. Biz hörümçək komandasıyıq. Qoy hamı onu xatırlasın. Bir dənə əsdə görmürəm. Hey, dружок! Hey, dostum! Ты так и будешь до утра играться с этим камешком? Bu daşla oynayasan səhərə qədər. Buna niyə iş eləmir? Niyə belə donub qalıblar? Sən və mən, Qari. Как мы всегда хотели. Həmişəki kimi. Həmişə istədiyimiz kimi. Biz nəhayət öz hədiyəmizi sənə verəcəyik. Bir dənə nüans var. Birinci məni tutmalısan. Ay Allah, bu qızı verəcəklər bizə istifadə eləməyə ki, gedin oynayın. Ən maraqlı bölmədə. Mən niyə inirəm onun fuflo tapancasını bax. MJ, davay! MJ, davay, get. Getduk. Sənə lazım idi süjet, Watson, aldı sağ süjet. Meteoru götür. O nə idi? Deyimdə nətər? Nətər girir? A, burdan. Getduk. Okey, okey. Qap, oy, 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 oy. Qapıları zad açmaq olur, onu deyir bizə. Oyun. Fu, bilə, kanalizasiyanın içində düşdüm. Bu nə dola? Xilas eləyin, gəlləm. Hə, gəlləm, gəlləm. Gəlləm, narahat olmayın. Oscar. Oscar, hə. Okey, Oscorp, Oscorp'un əskərləri. В общем, oyun oldu The Last of Us. Qarşısız heç ərə getməyəcəm. Hara getməliyəm, oyun bir göstərsin, görüm. Tupik zat deyil, dalan zat deyil, narahat olma.
Tapsalar, tutsalar mənə pisio da vay halma. Всё. Метеорит, кажется, связан с остальным ульем. Метеорит, я сам бүтүн ювайна алагалы да. Давай чыга гөр метеориты. Это просто камень. Су сазе дашты. Способный погубить мир. Бүтүн дүйнөнү мәхв эле биләчәк. Әл вуран кимі кетті бақ. Кәшәк. Хамсы бұра төкіл шезе ба инді. Бұ біле. Тәбей ке даш сумкадан чықмайзақ. Dəkətək küləşəcəklər üstümə, qaçmaq vaxtıdır. Qaçıram. Oy bilə. Qaçmalıyam. Dayan, ay, heç bunlar üçün dayanmıram, qaçıram prosta. Nə olar olar. Daşı götürsələr, hər şey sona çatacaq. Я почти выбралась. Видимо, выход сразу за вертолётом. Tapancağın belə olmağı heç yaxşı söhbət deyil. Oy da ikisi də dəydi mənə. Oy da. Vsə, sonuncusu. Hə, vsə, buradan pilləkəndən. Çıxan kimi tutacaq bana nəsə. Yekəsi gəldi, hə? Ayda, necə bilirdim? Aha. Az qız... Get, dənə qızdırma, get. Gədə bura, bu tərəfdən, amıq bu tərəfdən! İndi Resident Evil oldu. Aha. Öldüm. Yox, ölmədim. Çıx da, amıq, çıx, çıx, çıx. Çıx, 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 çıx. Meteorit. Elə bil diridir. Getdi, Miles. Ay kişi, kızı götür prosto havada apardı özünə, motosiklet nədə minirsən? Hazırsan? Aa, buna bax, nə tərdə arxasıca gəlir. Yuxardan gəldi, yuxardan, yuxardan. Ayy, altdan. Aha. O skorpa işte. Burada. En yakın dost olduk. Ha. Düz deyirsən. Ve biz burada kardeş olacak. Niye tındırıq edirsən? Niye binanı dağıdırsan? Oha! Oha! Oha, imkan ver də götümü qaldırım da yerdən! Aha, Venom hörümçək toru üçün... Ooo, hiss eləyirəm.
как Флэш 4 года нас убил! Мы были слабы. Без заявидей, фала. А вот бери дайдик, неса. Выше ноги от земли! Надо брать с Мальяму. Sağal. Ay da çətin olacaq deyim sizə bu. Çətin olacaq deyim sizə çünki həqiqətən də 3 dənə şkalası var dalaşmaq üçün buna. Üç şkalası var. Başa düşürsünüz. Ay da tutdu məni. А, мама хасталенд менен яшырдын, а киши. Нейсе, зарбаны вактында каршысына алмалыйам. Когда ты её лишился? Помнишь футбольное поле? Futbol poliasının yadında, mən sənin yanındaydım həmişə. Və sonra biz yenə xəstələndik. Sən bizi atdın. Biz öz həyatımız, həyatımızla başım, dalaşanda başım. Qaçamad! Bax! Ha olmur da olmur, olmur. Təzə şeylər çıxardısan sən. Özündən təzə olmaz axı təzə zərbələr çıxarmaq son momentdə. Aha, gəl bura. Ayda, mən tuta bilmədim də son zərbəni, tuta bilmədim də. Aha. Aha. Oh. Oh, nə qaysan, hə? Mən belə oyunlar xoşlamıram. Bizə qoşulmaq istəyirsən. Sual deyil, biz bilirik. Qəşək. Oy da, bunun hələ hələ. У меня просто нет выбора. Ещё симбиоты. Yaxşı olmadı ba, bu yaxşı olmadı. Yaxşı olmadı ba. Антивеном поможет освободить Гарри. Antivenom kömək eləyəcək qarını azad eləməyə. Ayda! Bilmirəm hansına cumum öldüm. Götümdən bir şapalaq qoydu öldüm. Bu təhlükəlidir. Bu təhlükəlidir. Ona görə dedilər ki... Antivenom kömək eləyəcək də Venom pox kimi çırpdı məni. Burada heç Antivenom zaten heç nə kömək eləmir. Ona görə bunu... Aaa! Amıq! Mən indi heç istifadə eləməyim sənin əlindən. Aha! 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 Və niyə canı getmir bunun? Davay, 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 təmizlə bunu. Biz
что для тебя лучше и для всех. Ага. Дордунзу зарбе алава олынмады ки бура. Ты нас вышвырнул. Я дурно поступил. Прости меня. Сен амыксан сен. А потом заменил нас Смайлзом. Sonra da Miles'la değiştim bizi zaten. Sonuncunu biraz ağır vurur, elə bil gec vurur, ona görə saçıram mən həmişə. Neyse, iki kardeş, iki tane yakın dost söhbətləri gedir burada. Sen bana inan deyir, oradaki amıxa yok. Biz amıx deyirik deyir. Ay daba, sonucu mən ardan sarı görüm. Amıx deyir. Sen simbiyottan daha güclüsən, qari. Döyüş ondan. Bab, bab, bab. Xiyar. Fırsat yok de bakmağa. Baba sen değişmişsen dövüş taktikanı. Dövüş taktikasını havada değişir. Aha. Biz sana elədiyimiz her şeyden sonra sen bize borçlusan zat. Bir şey yok sağlar, bir şey yok. Sağlar, akşama kim buradayız? Еще симбиот. Не помогло. А, в общем, бурдаев. Давай, бидан беля, бидан давай беля. Aha, aha, əla, əla. Hop. Davay, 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 davay. Nəysə, mən bunu səssiz şəkildə oynamalıyım, yoxsa belə heç nə oynaya bilməyəcəm. Он упал.
Aha, ikinci dəfə də döydük, deyala. Üçüncü lap çətin olacaq. Razmer fərqinə baxın bir dənə. Az qalıb. Qəşək, üzünü təmizdə. Mənlə nə eləsən? Mən sənlə bir yerdə dünyanı müalicə eləməyəcəm. Ancaq belə yox. Meteorit. Sən onu götürdün bizdən. Nə var rə? Oh, qanadlar çıxardı. Oy, bula. Sən qanad çıxartdamıq. Məzələn sizdə. По-моему, слизняки на нас разозлились. Да, ләззәт эләмәде onlar, ә? Onlar birinci başladılar. Burda. Надо положить его в ускоритель. Bunu sürətləndirən içinə qoymaq lazımdır. O, torun rəngi də dəyişib. MJ, eşidirsən? Oha. Bu bir siz... Aa, yazından gedib. Bu bir siz nə yoxşayır Venom? Venom şey yoxşayır. Gavalı qurusuna. Pox kimi dəydi. Peter. Gəl mənlə dalaşaq indi. Əslində gözlənilən idi. Biraz Peterlə dalaşsın, biraz da Miles. Yarısını Peter, yarısını Miles. Bir yerdə. Onun ağır əzabı ama. Çox yaralı deyil. Görmüsən cırıq-cırıq olub. Götmək lazımdır burdan. Get Miles, mən bacararam, get. Neyse, şimdi bundan dalaşırıq. Nəsə, Thor buna işləmir. Zata daşlarını götürə bilər, özünə qaytara bilər. Hop. Məllim, sən səhərə qədər belə daşlarını qaytara bilərəm, mən xeyr eləyir. Davay. Qəşək. Hop. Синяя энергия его замедлит. Я обещал, что буду бороться за тебя, Гарри. Тебе на нас наплевать. Ты нас не знаешь. Сен бізді танымырсан. Hop, bu pis dəydi, axırıncı dəfə. Şap belədi mənə dəydi o. Я знаю, что ты говоришь со своей мамой, как я со своим папой. Помнишь? Ага. Что мы уже близко. А, götümdə niyə qoyursan? Ayıb deyil? Yekə dayı balaca uşağının götündə uşaqlar qoyur. Ayda öldüm. Öldüm, zarafat eləməməli idim, yenə soxub içim oynamalı idim. Yoxsa belə şiş yo oyandı qorxdu mənim səs gülmə. Наше будущее не принадлежит тебе. Поверь, твое будущее мне не нужно. Чтобы подобраться, придется полетать. Оп. Окей, сора. Даша арасынан доғыр чықардыр. Давай. Надо врезать ему синей энергией. Ay bile, ay bile, ay bile. Я обещал, что буду бороться за тебя, Гарри. Давай, давай, давай.
Ne oldu? Öyle havada mı dalaşın bu amıkla? Hayda. Hayda, sattıramadım. Aha. Ay yok, onu görmemiştim. Aha, ne yaparsın? Hahaha, tepiyi gördünüz. Direk sinene tırmaşarım, bak o sefette. Miles. Bir tane gari, bir tane ortak dostları gör, aləmin ətrə qatı birbirine. Peter'a başka siz lazım, Peter'a da siz lazım değilsiniz. Onda biz varıq. Aha, güzü yığır kamı. Hala Peter leş olub ya orada, ölüb deyəsən o. O deyəsən ölüb eşimi xəbəri yoxdur. Aha, üçüncü mərhələ. Səs şeylərini, boskalarını görürəm orada. Deyir, sən onu bizdən aldın. Aha, aldım nədir, məzələnsə? Öldüm hala. Öldüm hala, nəpsi öldüm, ə? Tak, gözlüyüm. Aha, bu pis oldu. Bu... Ay, başım qopdu. Kaşar. Ты отнял его у нас. Отнял его?
Oha, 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 oha. Бу надо, ла. Гарри, дружище, это слова симбиота, не твои. Да, ты не права. И поэтому рассорил вас. Возможно. Айда, каца бин вердим оннан. Давай, чувак, вместе мы с ним справимся.
Qəşəş. Qəşəş, neçə dənə qaldı? Bir dəfənə döyməli ya. Nə pisdəy də. O güc toplayır. A, nə oldu? Ay yox. Öldürəcək onunla. Biz sənə şans vermişdik. Nə oldu? Ale. Eşek düz beyninin içində. Oh. Oh. Başı dağıldı. Qari. Pit. Pit. Oha. Qəşək. İndi kimlə dalaşırıq? Ayoq, olmaz onu buraxmaq. Onu buraxdıqsa vəsə uduzduq. Onu buraxdıqda buraxdıqsa uduzduq. Qəşək. Davay, 1, 2, 3, 4, 5. Davay, davay, yüzə saymağı unutdum. Mənim dostumu qaytar mənə. Biz sənin dostunuq. Yox, daş onun əlində ola-ola nah nəsə edəsən. Pit, nə baş verir? Dayan dostum, xahiş edirəm, yox. Dəyim ona. Venoma deyir, yəni dostum dəyim. Qəşək. Səhnəyə qəşək. Səhnə əladır. Peter yatdı, dincəldi, özünə gəldi. Davay, Miles. Oy, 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 o pisliyə bax. Uf. Epikliyə bax, buna bax. Buna bax. Razmer fərqinə bax, bir də bunların davasına bax. Qəşək. Örümçəklər zərbəsi. Davay. Bağlı ora. Hazırsan Miles? Demək olar ki. Davay, xotda. Qəşək. Oy. Dilindən yapışdı, sürüşdü dili. So, son dava şey budur. Döyüş qarı, döyüş. Bacarmıram. Güc yoxdur. Sən... Sən bizi öldürməlisən. Oha. Bunlar hamısı niyə Godzilla'nı King Kong'u parodiya eləməyə xoşlayırlar? Oha, qanətlər lap böyüdü. Mən qanətli Venom görməmişim indi nə qədər. Hoppa. Qarı, xahiş eləyirəm. Oo. Asan olsun deyə pas aşağıya çıxıblar. Venomdan anti-Venom, qəşək. Aha. Davay, döyüş, qarı. Xeyri yox. Mən sağ qalmayacağım, Pit. Yox, yox, vaxtımız var elə. Təəssüf ki, yox. O onları öldürəcək. Sonra da səni öldürəcək. Dünyanı sağaldaq, Pit. Bir yerdə. Oy da, yaxşı qutardıq ha. Yenə çıxaq deyə. Az güllələsənə mi mal kimi baxma? Baxma.
Peter'a bu dakika bir tane bizon lazım da özüne gelsin. Kotta. Oy bile. Niye böyle oldu? Давай, Пит. Давай, Пит. Давай. Давай. Temizlemeye çalışıyor yoksa öldürmeye bilmedim. Jay. Aha. Parçalamak istiyorlar meteoriti. Çoğu öldü dostu da. Gary. Ben seni seviyorum. Şu hamı temizlendi. Güzel. Atsa benim parçası. O da getdi. Onda Peter'ın üstündeki de getməlidir də. Ya o yüce ümumi şəbəkəyə qoşulu deyil deyə. Ait değil oran. Da. Alındı hadi. Gary. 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 Gary öldü. Gary bağışta. Прости. Bağışta. Görə sağaltmaq istəyirsən. Qaçın görüm. Nə arır ki bu? Не знаю, получится ли, но я попробую. Bilmirəm alınacaq mı, amma yoxlayacağam. Bio enerji ilə sağaltmağa. Ürəyini yenidən işə salmaq. Gary. Sağ ol da. Ne? Спасибо. Sağ ol. Его надо в больницу. Hastaneye gitmeli. Şey, atası da geldi. Atası çok sakit davrandı, deyim sana. Ama Gary. Gary. Ждать нельзя. Gözlemek olmaz. Nabzı zayıftı. Sen ne vardın? Sen ne eledin ona? Çox təəssüf edirəm. Gözləyim, mən sizinlə gəlirəm. Canda azar elə də, xiyar sağ qoydu da. Hə,
Есть следы мозговой активности, но шансов, что начнется, очень мало. Çox az şansı var ki, oyansın. Beyin aktivliyi var. Главное, чтобы жил. Əsas odur ki, sağ qalsın. Hədiyə çubuq. Atasının kədəri. Za što? Niye? Za što? Niye? Niye? Nəyə görə? Nəyə görə? Həqiqətən nəyə görə bunun başına bütün bəlalar açılır? Arvadı ölür, uşaq ölür. Ну, yarı öl, tərəvəzdir uşaq, ölməyib. Срочно. Подготовьте препарат G. G dərmanını təcili hazırlayın. Təcili. Bundan sonra Venom oyunu nətər çıxaracaqlar? Yəni demişlər Venom çıxaracaqlar. Последние несколько лет наш город терзали трагедии. Son illər bizim şəhəri tragediyalar parçalayır, amma bu bizə sındırmadı. Biz xəstəliklərlə, pisliklə, daşqınlarla, daşqın nədir? Daşqın. Nəysə bilmədim sözü. Вообще, hər şey poxtu, amma biz не утратили надежды. Ümid itirməmişik. Городу нужно залечить раны. Şəhərə yaralarını sağaltmaq lazımdır. Biz normal həyata qayıtmağa hazırıq. Amma normal nədir? Что если её больше нет? Bəlkə yoxdur artıq o. Полчаса я говорила о том, как эти события изменили. Yarım saat danışırdım, bu hadisələr mənə necə danışıb, dəyişib. Amma что насчёт вас? Siz bəs? В этой программе я буду общаться с жителями города. Şəhər sakinlərinə danışacağam və Neyse, ben zırtı pırtı podcast açarım вообще. Надеюсь, вы присоединитесь. Ümidliyəm qoşulas. С вами была Мэри Джейн Уотсон. Мэри Джейн Уотсон и сизинлə və Новая нормальность. Yeni normallıq proqramı. Podcast idi yəqin ki. Aha, sıra az nəşr elədi. Video zapis rekordu dayandırmamış nəşrə getdi. Nə var idi belə olsaydı. Первый выпуск готов. Birinci buraxılış hazırdır. O, уже готовы? Минутку. Я хочу кое-что тебе показать. Блинчик взяли, ага. Хорошо. Сабы ещё göstermek istiyorum. Добавляют патоку. Патоку катırlar onlara, ага. Патока надо. Аппетитно. Оо, 4 tane блинчик var adama bir tane. Məzələn sizdən. Onla nə ilə doyacaq ondan? Yoza bunu göstərir bizə. Спасибо за пожертвование, Питер. Donation üçün çox sağ olun, Peter. Belə həyat evləri zordur. Bu nədir? Emily May Foundation-ı yenidən burada açıb. Zani. Köçürüb bütün hər şeyi bura, burada işləyir. Nəsə, hörümçəyə ehtiyacı var, qırdı hamını. Miles-dan danışmışdın. Nə barəsində, hələ yox. Nə barəsində? Bu nə də lan? Bu niyə lütdü? Daha doğrusu heç nə yoxdur. С тобой кое о чём поговорить. Бага багала. Бу işə kim çəkməliyəm, gözlə. Bu nə də lan? Всякое с тобой. Просто я не говорил о том... Багаларын səviyyəsinə bax. Погоди, я начну сначала.
Я справлюсь. Мен bacararam. Совсем. Иди, побудь Питером Паркером. Нет, Питер Паркер ол. Ты уверен? Ола, korktum he bir anlık. Başı geldi, düştü. Dedim buydu, o ne de. У меня получится. Главное, помогай мне советом. Ай да, бы не дала. Они не нужны. Может, не сейчас, но придет. Я рядом. Давай, брат. Увидимся. Alana baş verir. O için Peter təqaüdə çıxır. Ailə həyatı, iş həyatı zaten. Vsyo. Qutardı. Həyatı, insan, dünyanı şey eləmək. Müalicə eləmək. Nə deyim? Nə deyim? Oyunu bəyəndim. Yəni, əvvəlki bölümlərlə müqayisə eləyəndə çox oxşardılar. Amma özünün də təklif elədiyi çox şey var yeni. Belə deyim də, bəzi yerlərdə hiss olunur ki, bağlar çoxdur. Hiss olunur, yox eləmə, məsələn, 2 dəqiqə bundan əvvəlki səhnə. Konkret, yəni, çox qəşək, ciddi səhnədir, amma, yəni... uçan baş görəndə məncə hamının ciddiliyi itəcək. Baxmayaraq ki, 500 MB'lıq patch gəlmişdi bu yaxınlarda. Yenə də belə çıxır ki, bütün bir çox bağlar hələ də qalır. Yəni, minuslardan odur ki, 1. Çoxlu bağlar var. 2. Sun intellect biraz... Çox qəribə işləyir, çoxlu gördük ki, belə çox anormal işləyir, çox tupo işləyir bəzi yerdə. Bosslarla döyüşlər maraqlı idi, çətin idi. Dəfələrlə öldüm, amma yenə də maraqlı idi. Əvvəlki oyunlarda NPC-lərdən daha çox ölürdüm, indi amma daha çox bosslardan öldüm. Maraqlı idi, yəni bosslar maraqlı idi, niyə yalan deyim. Orada diqqətlə prosto vaxtı-vaxtında oynamaq lazım idi, bir də Sokov üçün oynamaq lazım idi. Ki konsentrasiya olasan full oyna. Amma elə bil ki, düşmənlər az idi digər oyunlara nisbətdə. Burada buydu düşmən, Kraven, bir dənə simbiyot idi, Venom, bir də ki, Scream, hə? Əlavə kimsə var idi? Yox. Mən bilən yox idi. No, nə bilim, nə deyim. Skorpionu aradan qaldırdılar, ləzzət elədi, nəm quzğun getdi. Martinli yaxşılaşdı. Venom haqqında bir şey çıxmadı, kərtənkələ haqqında bir şey çıxmadı, bilinmir davam gələcək ya yox. Venom haqqında bir şey çıxmadı. Ki olacaq ya yox, eşitmişdim oyunu olacaqdı, amma heç bir məlumat yoxdur, sadəcə eşitmişəm də yəni indi və oyunun davamı kimi çıxacaq, yoxsa müstəqil çıxacaq mənə çox maraqlıdır. Amma belə deyim də, açıq suallar vardı. Məsələn, C dərmanı nədir ki, bunun atası buna C dərmanı istəyir təşkil eləmək? Təcili hazır eləyin C dərmanını. Mənə çox maraqlıdır şəxsən. Nəsə, bunu gözləməliyik axıra qədər. Dedim, bəlkə arxada, sonda Marvel'ın ənənəvi filmdən sonraki, title-lardan sonraki treylərə kimi nəsə göstərsinlər, ona görə axıra qədər baxın, görə nə olur. Olmasa kəsərəm yəqin ki, burasından sonra. Bu seriyanı mənim kanalımda izlədiyiniz üçün təşəkkürlər. Like atdığınız üçün, rəylər üçün, izləmə az da olsa, amma baxdığınız üçün təşəkkürlər. Ümid edirəm bəyəndiniz, ümid edirəm maraqlı oldu, ümid edirəm məndə baxdınız, necə deyələr. Növbəti hansı oyun olacaq bilmirəm, amma belə deyək də, əgər Venom çıxsa və ya Wolverine deyirlər çıxacaq və ya hansısa başqa bir oyun çıxsa Marvel dünyasında, niyə də yox? Oynayarıq sizin üçün. Ha, bu səhnə, maraqlı səhnələrdən biridir, baba. Salamlaşıb görüşdükləri. Bağışlamasa belə, yəni. Çoxlu yan missiyalarımız qaldı, məsəl üçün
Alovçularla, Aron əminin nələrisə var idi. Ovçularla bağlı yan missiyalar var idi. Bilmirəm onları axıra qədər keçəcəm, keçməyəcəm. Və ümumiyyətlə kanala video paylaşacağam ya yox. Amma ümid edirəm orada da maraqlı nəsə qalıb, onu da bir dənə yoxlayaram 1 saat, 2 saat oynamağı, video çəkməyi. Səsləndirənlərdir bunlar. Ha, keçə bilərəm. Keçək. Aha, dedim də var title-lar. Title-lardan sonraki trailer deyək də buna. Aha, təbii ki Osborne yenə poxa-poxa qatacaq. Doktor Octopus, ha? Ha. Что тебе нужно? Настир, сан Октавиус Тир. Люди-пауки. Инсан хөрümçəklər. İnsanlar hörümçəklər, bilirsən də onlar kimdir? Kimlərdir? Правда? Haqqı? И? Və? Мой сын при смерти. Mənim oğlum ölüm ayağındadır. Mağarım indi. Славно. Гёзел. Мы все познали боль утраты. Biz hamımız itki ağrını yaşamışıq. Теперь ты Норман. Və sən də Norman. Что пишешь? Nə yazırsan? Ananı haqqında hekayə. Nə bilsən, son fəsil, son fəsil, hə, son fəsili yazıram. Hoppa. Okey, bunu da bağlayaq. Aha, bir dənə də video. Bən. Bunun ah, Heyli gəldi. Gəl azıcə, xoş gəlmişsən, gəl. Heyli, salam, ümid edirəm atsın. Ha, özdə nətər. Yemək az qalsın, hazırdır. Sən öz esseni göstər ona birinci. Üstündə bir sənə qədəm işləyib. Ha, de görüm nədir bu? Один парень из Гарлема. Harlem'den bir kişi, bir gədə, yəni ki görmüsən onu, könüllü. Помогает своей маме, советнику. Он məsləhətçi anasına kömək eləyir. Qəhrəman atasını nümunə götürməyə çalışır. Ləzzət elir onu necə təsvir eləyirsən. Hə? Bugün kostümü giyinməm sən. Hə. Sən nə ağıllı qızsan. Kostüm üstündə deyil, deyirsən, əyninə giyinməm sən. Burnunun yekəliyinə bala, sıfatının yarısını tutur. Məllim, bunda nə tapmısan sən? Hə. Burunları iç-içə girdi. Gülürlər. Nə gülürsən? Hə, bu da bunun sevgilisidir, gözdə. Nə qədər gülərəm bunda sevgilisi hansısa cinayətkar olsa, bizim tanıdığımız adam olsa. Привет. Salam. Miles, Хейли. Miles, Хейли. Bu Albert'dir. Привет. Рад. Salam. Tanışdığa şadam. Bu isə mənim qızımdır, Cindy. Cindy kimdir? Üzünü göstərmədilərsə, deməli nəsə var növbəti bölümlərə aid. Bu nədir la? Bu nədir la?
Təbriklər, əsas sürət xətti bağlandı, amma Peter və Miles'in maceraları hələ qutarmayıb. Siz hər şeyi lap çətin səviyyədə başlada bilərsiniz. Uğurlar, qəhrəman. Bu nədir? Как жизнь, Нью-Йорк? Спайдер Ана. Надо помочь дяде. Выручить его вещи. Дайан. Bu nədir lan? Ay bilə, bu nədir bax? Bu nədir bax? Bu nədir, kub kostyumudur? Bunu açdım oyunu bitirdiyimə görə. Kubun qanadları da yoxdur. Dayan, yəni oyunu bitirdiyimə görə bunu alıram. Ciddisiz ala. Siz məcələnsiz mənə. Dayanım, mən burada sizlə danışa-danışa bir dənə Mark üçün video çəkirəm. Mark, короче, spoiler vermirəm, amma oyunu bitirdiyinə görə təzə belə bir ekskluziv skin alırsan, yəni belə bir kostyum açılır, kub kostyumu. Hə, mini video çəkdik. Mən ona söz vermişəm ki, spoiler verməyəcəm. Prosta bunu görməlidir də, yəni bu spoiler deyil. Bu nədir ala? Kub kostyumu. Nəysə, oyunda çox bug var, həddən çox və neçə həftə, bir həftə keçib də oyunun çıxmağından. Hələ də bitirməyiblər bunu düzəltməyi. Əyləncəli bug-lı deyimsə. Bəlkə paltarı dəyişsəm düzələr. Bu nədir? Oh, bu nədir ala? Aha. Всё, düzəldi. Düzəldi. Deməli, məsələ bir dənə posta kostyumu dəyişmək idi. Aha. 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 Okey. Okey. Şəhərlər, bölümü bitirə bilərik, seriyanı bitirərik. Növbəti bitmiş seriya kanalda. İzlədiyiniz üçün bir daha təşəkkürlər. Növbəti videolarda görüşənədək.